Masallıda tanınmış jurnalist, şair, publisist Əli Nəcəfxanlının 60 illik yubileyi və həmçinin yenicə çapdan çıxan Söz yerə düşməsin adlı kitabının təqdimatı keçirilib. Tədbirdə qonaqlar və şairin qələm dostları yeni nəşrdə verilən ədəbi nümunələr haqqında fikirlərini bölüşüblər. Əli Nəcəfxanlının son illərdə müxtəlif ədəbi almanaqlarda çap olunan şeirlərindən parçalar səsləndirilib. Ömrünün 40 ilini yaradıcılıqla məşğul olan şairi bir də 60 yaşının tamam olması münasibəti ilə təbrik edən dostları ona yaradıcılıq uğurlar arzu ediblər. Sonda yubilyar Əli Nəcəfxanlı təqdimata qatılan qonaqlara yaradıcılığına göstərilən böyük diqqətə görə təşəkkürünü bildirib. Uğur olsun, Qarabağ, Ürəyimi döyən həvəs, Payız prospekti, Ürəyimdir yazanım adlı kitabında müxtəlif illərdə qələmə aldığı publisistik yazıları yer alıb. Müəllifin sayıca 6-cı kitabı olan bu topluda isə son illərdə qələmə aldığı şeirləri və ona həsr olunan poetik nümunələrdən bir qismi dərc olunub.